Ermənistanın başına gələnlərin təqsirkarı məs 20 il ərzində ölkəni uçurma aparan Ermənistan rəhbərliyidir. İkinci Qarabağ müharibəsi Ermənistan ordusunun alçaldıcı məğlubiyyəti və tamamilə darmadağın edilməsi ilə başa çatıb. Bu sözləri prezident İlham Əliyev Belarus Respublikasının prezidenti Aleksandr Lukaşenko ilə mətbuatda bəyanatla çıxış edərkən deyib. Bunun əsas təqsirkarları Ermənistanda bundan əvvəl hakimiyyətdə olanlardır. Biz tarixin bu səhifəsini çevirmək istəyirik. Biz etimad tədbirlərinin möhkəmlənməsinə və bu gün həm Azərbaycan, Ermənistan, Rusiya baş nazirlərinin müavinləri səviyyəsində üçtərəfli işçi qrupu çərçivəsində, həm də qonşu ölkələr Türkiyə və İranla bizim məsləhətləşmələrimiz çərçivəsində müzakirə edilən nəqliyyat logistika layihələrinə istiqamətlənmişik. Birəli ilə Zəngəzur dəhlizi reallığa çevrilir. Biz çoxtərəfli əməkdaşlığa ümid bəsləyirik. Əlbəttə Belarus bizim dostumuz, sınaqdan çıxmış tərəfdaşımızdır. Təbii ki, biz onun təkşi işğaldan azad edilmiş ərazilərin bərpasında fəal iştirakına görə yox, həm də Ermənistanın tərəfdaşı, Ermənistanla bərabər Avrasiya iqtisadi birlikinin və kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının üzvü, eləcə də Azərbaycanın yaxın dostu, dünyada nüfuzlu ölkə kimi fəal iştirakına ümid bəsləyirik. Əlbəttə mən əminəm ki, o gələcəkdə Ermənistanla Azərbaycan arasında əlaqələrin nizamlanmasında mühüm rol oynaya bilər. Mən Aleksandr Qriqoriyeviçə ondan da dedim ki, Minsk şəhəri ilə bağlı bir format artıq keçmişdə qalıb. Minsk qrupu mövcuddur, lakin münaqişə nizamlanıb. Minsk qrupunun nə ilə məşğul olacağı bizə hələ məlum deyil. Biz onlardan kreativ ideyalar gözləyirik. Bizim xarici işlər naziri mənə bu gün mürüz etdi ki, Minsk qrupunun fəaliyyəti ilə bağlı mənim dünənki şərhimdən sonra həmin qrup bəyanat verib. Təbii ki, mən o bəyanatla tanış olacağam, lakin necədir lə ümidvaram ki, Minsk şəhəri ilə bağlı bütün başqa formatlar sülhyo ilə nizamlanacaq. Biz Ermənistanla münaqişəni demək olar ki, 30 il müddətində sülh yolu ilə nizamlamaq istəyirik. Danışıqlar prosesinə sadiq olmağımız da bizim niyyətlərimizə dəlalet edir. Buna görə də münaqişənin hərbi-siyasi yolla nizamlanmasında təqsirkar əlbəttə işğalçı ölkədir. Əgər onlar müharibədən əvvəl və hətta müharibə dövründə də bizim ərazilərimizi tərk etmək barədə mənim çağırışlarıma, ısrarlı tələblərimə qulaq assaydılar, müharibənin nəticələri Ermənistan üçün bu dərəcədə ağır olmazdı. Bütün təqsir onlardadır. Biz ədaləti, o cümlədən tarixi ədaləti Beynəlxalq hüququ bərpa etdik və BMT təhlükəsiz şurasının qətnamələrini yerinə yetirdik. Xüsusilə Aleksandrqriqoriyeviç, sizi bir daha ürəkdən salamlayıram. Sizin rəhbərliyinizlə qardaş Belarus xalqına yeni uğurlar, yeni zəfərlər diləmək istəyirəm. Siz öz ölkənizi inkişaf, tərəqqi yolu ilə inamla irəli aparır, sabitliyi təmin edirsiniz. Biz də dostlarınız kimi həmişə sizin yanınızdayıq və həmişə sizin yanında olacağıq. Bir də xoş gəlmisiniz və sizə xoş əhval-ruhi arzu edirəm. Düşünürəm ki, bu gün komandalarımıza verdiyimiz impulslar bizi daha geniş miqyaslı əməkdaşlığa aparacaq. Sağ olun. Хорошего настроения. И думаю, что вот те импульсы, которые мы дали сегодня нашим командам, они будут вести нас ещё к более масштабному сотрудничеству.